Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Açıq Təhsilin canlı efirində xoş gördük. Təhsil Nazirliyi bu il ilk dəfə olaraq təhsil müəssisələri və bu müəssisələrdə çalışan pedaqoji işçilər üçün təhsildə inkişaf və innovasiyalar üzrə birinci qrad müsabiqəsi elan etdi və artıq qaliblər müəyyən olunub. Biz də bu müsabiqənin indiyənə qədər keçdiyi mərhələsin və bundan sonraki aparılacaq işlərlə bağlı bugünkü verilişimizdə bir geniş müzakirə aparacağıq və bugünkü verilişimizdə biz Təhsil Nazirliyinin, eyni zamanda ekspertlər qrupunun və layihə iştirakçılarının məhz bugünkü verilişimizdə iştirakı ilə ətraflı bu layihənin gedişi ilə bağlı müzakirə açacağıq. Və istərdim ki, əvvəlcə biz qonaqlarımızı təqdim eləyək. Belə ki, Ayaz Abuşov Təhsil Nazirliyinin Təhsil Sisteminin İnformasiyalaşdırılması İdarəsinin rəis müavini, Orxan Abbasov Təhsil Nazirliyinin Təhsilin İnkişafı Proqramları Şöbəsinin məsləhətçisi, Ənvər Abbasov Azərbaycan Respublikası Təhsil İnstitutunun direktor müavini, Anar Qədiməliyev Bakı Şəhər üzrə Təhsil İdarəsinin sektor müdürü və auditoriyada isə məhz layihə qalibləri iştirak edir. Xoş gəlmişsiniz, hər kəsi salamlayırıq. Və istərdim ki, ilk olaraq Təhsil Nazirliyinin nümayəndələrinə sualı ünvanlayaq. Belə ki, birinci qrant müsabiqəsinə maraq hansı səviyyədə oldu və bu qrant müsabiqəsi əvvəlki illərdə müəllimlərlə bağlı, eyni zamanda təhsil müəssisələri ilə bağlı da bir müsabiqə var idi ki, ilin ən yaxşı müəllimi, ən yaxşı məktəbi. İndiki müsabiqə əvvəlkindən nə ilə fərqlənir? Bundan üstünlükləri nələrdir? Buyurun, Orxan müəllim. Çox sağ olun, Orxan müəllim. Çox düzgün vurguladınız ki, bu müsabiqə əslində bundan öncəki müsabiqənin belə desək bir varisidir. Bəli. 2007-ci ildə cənab prezidentin sərəncamı ilə ən yaxşı ümumi təhsil müəssisələri və ən yaxşı müəllim adlı bir müsabiqə elan olundu və həmin ildən başlayaraq hər il təhsil müəssisələrində çalışan pedaqoji işləyən, yəni müəllimlərin və məktəblərin seçimi olurdu və onlara bir dəfəlik mükafat şəklində təqdim olunurdu. Ancaq bildiyiniz kimi 2013-cü ildə Azərbaycan Respublikası Təhsilin İnkişafı Strategiyası adlı bir strateji sənəd qəbul olundu və bu sənəddə bir sıra istiqamətlər nəzərdə tutulmuşdu. Bunun icrasıyla bağlı 2015-ci ildə fəaliyyət planı qəbul olundu və bu fəaliyyət planında iki əsas yarım bənd var idi ki, bu yarım bəndlərdə nəzərdə tutulurdu ki, ümumi təhsil müəssisələrində çalışan pedaqoji işçilər, eyni zamanda ümumi təhsil müəssisələri arasında fəaliyyətin stimullaşdırılması üçün qrant müsabiqələrinin elanı. Və bunun nəticəsində 2016-cı ildə növbəti bir sərəncam oldu və bu sərəncam əsasında ən yaxşı müəllim və ən yaxşı məktəb müsabiqəsi ləğv edildi və yerində təhsildə inkişaf və innovasiya adlı qrant müsabiqəsinin yaranmasının belə isə əsası qoyuldu. Bəli. Və 2017-ci ildə, yəni bu ildə Nazirlər Kabinetinin qərarı ilə bu qaydalar təsdiqləndi və avqust ayında birinci elan olundu və hal-hazırda da təbii ki, bunun artıq nəticələri var və bu müsabiqənin qalibi olan məktəblər və müəllimlər var. Və əsas fərqdən söhbət getdikdə isə bunun əsas fərqi nədən ibarət idi? Bildiyiniz kimi, ilin ən yaxşı müəllim və ən yaxşı məktəbi müsabiqəsinin əsas məqzı ondan ibarət idi ki, o müsabiqədə öz pedaqoji fəaliyyəti ilə fərqlənən müəssisələr və müəllimləri mükafatlandırılırdı. Yəni, onların həmin ana qədər olduğu fəaliyyəti mükafatlandırılırdı. Ancaq qrant müsabiqəsində bu daha çox gələcəyə yönəlir. Yəni, müəllimlər və məktəblər gələcəkdə hansı işlər görəcəklər. Ona görə bu daha stimullaşdırıcı tədbir olduğundan və belə isə daha rəqabətə açıq olduğundan düşünür ki, bu hal-hazırda strategiyada uyğun olaraq daha belə isə mötəbər bir müsabiqədir. Yəni, ən əsas fərqi bundan ibarət. Təşəkkür edirik. Ayaz müəllim, Təhsil Nazirliyinin yəqin ki, layihədən əvvəl bir gözləntisi var idi. Yəni, bu hansı formada layihələr təqdim olunacaq? Məzmun baxımından bir gözləntiləriniz var idi? Təqdim olunma baxımından bir gözləntiləriniz var idi? Bu gözləntilər özün nə dərəcədə doğrudur? Yəni, biz saya baxdıqda, misal üçün, təqdim olan layihələr və uğur qazanan layihələr. Bununla bağlı işdir. İlk əvvəl onu qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasının əsas məqsədlərindən biri təhsilin inkişafı və yeni innovasiyaların tətbiqidir və bu məqsədlə həyata keçirilən bu qrant müsabiqəsində əsas mövzular
hansı ki qeyd olunan, məsələn, psixoloji dəstək, məktəblər arasında əməkdaşlıq, yeni innovasiyaların tətbiqi və s. kimi mövzular, əsas mövzular hesablanmışdır. Və biz özümüz də hardasa izləyirdik ki, müəllimlərin bu sahədə özlərinin təşəbbüsləri var idi. Məsələn, ölkədə bir çox sahələrdə fonlar fəaliyyət göstərir ki, bu fonların müəllimlər də fiziki şəxslərlə iştirak edə bilirlər. Amma bu qrant müsabiqəsinin özü, yəni təhsil nazirliyinin özü ona imkan verir ki, bilavasitə təhsil sahəsində bu kimi öz təşəbbüslərini irəli çəkmək və onun ideyaları həyata keçirmək istəyən müəllimlər bilavasitə burada tətbiq eləsinlər. Həqiqətən də bu müsabiqənin mövzuları Təhsil Nazirliyi tərəfindən strategiyada qeyd olunan sahələr üzrə prioritetdir. Bu sahələr üzrə müəllimlərin həm qeyd olunan mövzular üzrə müəllimlərin təşəbbüslərinə ehtiyac var və bir ekspert komissiyasının üzvü kimi həmin meyarlardan, məsələn, faydalılıq, davamlılıq, deyək ki, uyğunluq, o cümlədən bunun monitoringi və s. Bu sahədə müəllimlərin peşəkar yanaşması bizə, yəni bir məsələ deyim ki, yəni bu layihələr müəllim olmasına baxmayaraq, bu layihənin özünün yazılması peşəkarlıq tələb edir. Məsələn, problemin qoyuluşu, deyək ki, bunun davamlılığı, icra planının tərtibi, hətta büdcənin hazırlanması, yəni müəllimin özünün peşəkarlığına irəli gəlir ki, yəni bu böyük bir işdir. Yəni böyük bir indi bəlkə də yəni təbii ki, indi kimsə kömək edə bilər, bəlkə hər hansı bir mühasib və s. amma yəni götürəndə bu özü böyük bir işdir. Layihə də ideya da verdim, bu deyil. Yəni hər hansı bir sənədləri verəndə bu sənədləri deyək ki, araşdıranda görürsən ki, həqiqətən də problemin qoyuluşu özü araşdırmadır. Əlbəttə. Yəni statistik araşdırması gedir buna, təhsildə onun deyək ki, problemin həlli istiqaməti gedir, icra planı gedir. Bu faydalılıq, bu ilki, məsələn, müsabiqədən həqiqətən Təhsil Nazirliyi bir nümayəndəsi kimi, həm ekspert komissiyasının nümayəndəsi kimi gözləntilərimiz uğurlu oldu. Biz növbəti ildə də bunun davamlılığını, yəni davam etdirməyi inanırıq və davam etdirəcəyik və inanıram ki, növbəti ildə daha çox iş gələcək, bu daha da peşəkar olacaq və Təhsil Nazirliyi bacardığı qədər, yəni indi müəyyən olunmuş büdcə səviyyəsində bu işləri maliyyələşdirəcəkdir. Bəli, Ənvər müəllim, bilavasitə siz bu ekspert qrupuna siz rəhbərlik eləmisiniz və Bəli. Siz ekspert qrupunun rəhbəri olaraq bütün layihələri nəzərdən keçirmişsiniz. Bu layihələrin icrası üçün müəllimlərə lazım ola biləcək o mühiti yaratmaq mümkün ola biləcəkmi? Ümumiyyətlə, layihələrin icrası ilə bağlı, gedişi ilə bağlı hansısa müəllimlər, hansısa bir çətinliyə düşmək deyək və yaxud bu çətinlikdən yaxşı bir formada çıxmaları üçün əlavə bunlara bu gedişatda hansı dəstəklər lazım olduğu ilə bağlı məsləhətlərinizə mən düşünürəm ehtiyac var. Mən düşünürəm ki, bu layihəni təqdim eləyənlər özləri əvvəlcədən onun icrası haqqında düşünüblər. Bəli. Bu bir məntiqdir ki, onlar onu çox uğurla təşkil edə biləcəklər. Çünki layihələri təqdim edən adamlar öz potensial imkanlarını nəzər alaraq bunu yazıb təqdim edirlər. Bu birinci məsələdir. İkinci məsələdə təbii ki, bu birinci dəfədir ki, bizim ölkəmizdə bu tipli dövlət səviyyəsində belə bir qrant layihəsi həyata keçirilir və yaxud da düzgün olaraq qeyd olundu ki, bu ümumiyyətlə bizim məktəbimiz zəngin təcrübə mənbəyidir. O təcrübələrin ümumiləşdirilməsi, yayılması, yəni digər məktəblərin arasında genişləndirilməsi üçün belə bir təcrübənin olması çox vacibdir. Ki, biz yaxşı müəllimlərimiz var, yaxşı məktəblərimiz var və bu günlərim islahatın tələb elədiyi, qarşıya qoyduğu vəzifələr baxımından Azərbaycanda yeni bir məktəb mənzərəsi yaranır, yeni məktəbin mənzərəsi yaranır. Ona görə də və bizim də xeyli gözəl, yaxşı təcrübələrimiz var və buradakı biz müzakirə eləyəndə hər dəfə, yəni bu işlərə baxanda biz o məktəblərin indi orada adları bəlli olmasa da və biz orada qoyulan məsələlərin hardasa mən düşünürəm ki, çətini yoxdur. Amma onlara bəzi təlimatların gələcəkdə verilməsinə ehtiyac var təbii ki. Çünki layihələr düzgün istiqamətdə getsin. Birinci ildir. Nəticə yönümlü olsun. Bəli, bu birinci ildir. Burada ona rəhbərlik, onun monitorin və qiymətləndirilməsi ilə bağlı müəyyən məsələlərin həlli üçün tədbirlərin görülməsinə ehtiyac olacaqdır. Və mən düşünürəm ki, bu barədə də planlar var. Əvvəlcədən müəyyənləşdirilib ki, bu layihələr necə idarə olunacaqdır? Çünki layihələrin idarə olunması son dərəcə vacib bir mərhələdir.
uğurlar, nailiyyət, bəli, uğurlar, nailiyyətlər o səmərəli idarə etmədən asılı olacaqdır. Həm də Ənvər müəllim, biz layihələrlə tanış olduqda, yəni layihələrin adına baxdıqda, bu adın altında nə qədər, belə deyək, insanları öz ətrafına birləşdirəcəyini hiss eləyə bilirik, görə bilirik. Burada valideynlərlə də iş var, burada dərs prosesindən sonra şagirdlərin bu layihələrə cəlb olunması da var. Yəni, bu gedişatın yaxşı bir formada nəticə yönümlü olması üçün, nəticənin bizi qane etməsi üçün, hər halda bu da o təhsil idarə edənlərin üzərində bir məsuliyyət qoyur. Bəli. Bakı Şəhər Təhsil İdarəsi. Və bu istiqamətdə, bu müəllimlər üçün necə bir mühit yaradacaq bundan sonra, onların layihələrinin reallaşması üçün, bunu istərdik ki, sizdən eşitək. Buyurun. Təşəkkürlər. Mən elə sizin Ənvər müəllimə ünvanladığınız suala belə cavab vermək istəyirəm, əgər icazə verirsinizsə. Buyurun, buyurun. Deməli, məsələ belədir, bu ilk olduğu üçün artıq yoldaşlar qeyd elədi ki, bu bir ilkdir və bu ilk üçün həm məktəb rəhbərliyi, həm müəllimlər üçün layihə yazma və layihə idarə etmə. Bəli. Bu biraz belə yenilikdir deyən ola bilər ki, hər hansı bir çətinliklər olsun. Və nə xoş ki, Bakı Şəhər Təhsil İdarəsi biz ilk öncə, yəni bu layihə yazılmamışdan öncə biz gənc müəllimlərin hər hansı qrantlara müraciət etməsi üçün layihələr necə yazılır, layihələr necə idarə olunur mövzusunda seminarlar təşkil elədik. Əvvəl. Və bəli, əvvəlcə bu hələ bu məsələ bilinmirdi, bizə aydın deyildi. Və bu layihələr necə yazılır, necə idarə olunur mövzusundan sonra müəllimlər deməli fondlara müraciət elədi qrantlar üçün və bizim 9 gənc müəllimimiz müraciət etdikdən sonra 3-ü qalib oldu. Bir başqa layihədən gelir söhbət və bu artıq o bir ənənə formasını yaratdı ki, biz baza yaradırıq və elə oldu ki, digər bu Təhsil Nazirliyinin qrant müsabiqəsi çıxdıqda isə biz yenidən məktəb direktorları və digər maraqlı olan müəllimləri dəvət etdik. Bizim əməkdaşlıq etdiyimiz təşkilatları dəvət elədik ki, layihələr necə yazılır, layihələr necə idarə olunur, büdcə necə yazılır, Ayaz müəllim qeyd elədi, bu problemin qoyuluşu, bu tədqiqat xarakterli bir məsələdir. Bu baxımdan biz bazanı yaratdıq artıq və onlara kifayət qədər dəstək olduq ki, layihə necə yazılır məsələsini müzakirə eləyək, ideyaları müzakirə eləyək. Bildiyiniz kimi 10 istiqamət vardı və bu 10 istiqamətin hər birinə adekvat bir təklif planı qoymaq məsələsi özünü deməli göstərirdi. Bu baxımdan Bakı Şəhər Təhsil İdarəsi olaraq biz kifayət qədər məsələyə adekvat yanaşdıq, bir icra planı hazırladıq və bundan həmçinin mən bir məsələni də qeyd eləmək istəyirəm. Bu yaxınlarda bizim bir TAEX tədbirimiz oldu. Həmin tədbirdə belə biz bilirik ki, bu məsələlər çox vacibdir. Bu baxımdan layihələr necə yazılır və idarə olunur mövzusunda bir beynəlxalq ekspert dəvət elədik. O dəvət olunan deməli bizim iştirakçı rəhbərlərimiz, məktəb rəhbərlərimiz həmin deməli təlimdə iştirak elədi və ətraflı belə deyək bir yanaşmaları öyrəndi. Yəni əvvəlcədən biz bu məsələləri nəzərə almışıq. Təbii, bir baxımdan hesab edirəm ki, layihələrin idarə olunması məsələsində ciddi bir sıxıntı yaşamayacağıq və bu kifayət qədər əvvəlcədən hesablanmış bir məsələdir. Baxımdan rahatıq. Bəli, bundan sonraki iş düşür bizim məhz bu qrant layihəsini alan müəllimlərin, eləcə də məktəblərin üzərinə böyük məsuliyyət düşür bundan sonraki dövrdə. Və burada mən layihələrin adına baxdıqda hər biri bir problemli məsələdir. Hər biri təhsilin inkişafına xidmət edən bir görüləsi işlərdir. Mən istəyərdim ki, misal üçün, baxaq burada, istedadlı şagirdlərin seçilməsi onlarla işin təşkili, bugün təhsilin ən vacib istiqamətlərindən biridir. Eyni zamanda digər bir məsələ ilə bağlı biz deyə bilərik ki, elektron sınaq qiymətləndirmə, belə bir adda layihə var. Məktəbdə metodik iş sisteminin təkmilləşdirilməsi yolu ilə tədrisdən ayrılmadan müəllimlərin peşəkarlıq səviyyəsinin artırılmasının innovativ modelləri və onların tətbiqinin metodik təminatı. Bu mövzularla bağlı, yəni ki, bizim auditoriyamızda iştirak edən bu layihə qalibləri var. Mən istədim ki, buyurun, təqdim edin özünüzü və bundan sonraki dövrdə hansı istiqamətdə işlər qurmaq lazımdır, necə bu işlər aparacaqsınız, buyurun. Və layihənin əhəmiyyətində sözsüz ki, sizə eşitək. Nasim Abışov, 178 nömrəli tam orta məktəbin direktoru, pedagoji ilmlər doktoru, professor. Və bizim məktəbin təqdim etdiyi layihə istedadlı uşaqların seçilməsi və onlarla işin təşkili layihəsi idi. Mən onu qeyd edim ki, Təhsil Nazirliyinin elan etdiyi bu qrant layihəsinin rüşeymi artıq bir neçə il bundan əvvəl başlayıb.
Belə ki, 2 il bundan qabaq Təhsil Nazirliyinin təşkil etdiyi Quba rayonunda direktorlar üçün xüsusi təlimlər, sonra bu il Filippinlə gəlmiş xüsusi qonağın təlimçinin təşkilatçılığı ilə aparılan təlimlər və bir neçə başqa təlimlər məhz burada əyləşən direktorlarda məhz belə layihələrin yazılmasına və onların qalib gəlməsinə səbəb olub. Bizim layihənin əsas məqsədi hələlik Bakı şəhərinin Nərimanov rayonunda yerləşən orta məktəblərin 7-ci sinifində oxuyan istedadlı şagirdlərin seçilməsi riyaziyyat və məntiq fənləri üzrə və onlara həftədə 2 dəfə olmaqla həftədə 10 saat riyaziyyat və məntiq dərslərinin xüsusi proqram üzrə keçirilməsidir. Məqsədimiz nədir? Bilirsiniz, son illərdə Təhsil Nazirliyi tərəfindən aparılan işlər nəticəsidir ki, beynəlxalq olimpiadada Azərbaycan çoxlu qızıl, gümüş, bürünc medallar əldə edir. Bəli. Və Azərbaycanda Təhsil Nazirinin yenə yaratdığı bu beynəlxalq olimpiada hazırlıq mərkəzləri var. Amma çətinlik nədən ibarətidir? Bu çətinliyi biz görürdük, çünki bu hazırlıq mərkəzinə aşağıdan gələn istedadlı uşaqların seçimində müəyyən problemlər vardı. Əsasən, belə deyək, müəyyən məktəblərdə hansılarında ki, iş görülürdü, o uşaqlar seçilirdi. Bax, bizim əsas məqsədimiz odur ki... Nasim bir də daha çox belə bir sual çıxır ortaya ki, niyə görə məhz 7-ci siniflər? Niyə görə 7-ci sinif? Belə deyək, hələ Sovet dövründən belə qəbul olunurdu ki, 7-ci sinifdə məhz fizika fənni başlamalıdır. İndi düzdür, bizdə 6-da başlayır. Çünki bu dövrdə artıq şagirdlərdə, belə deyək, mücərrədliyi qəbul eləmək imkanı yaranır. Yəni, artıq onlar görmədiyini də başa düşə bilirlər. Yəni, 7-ci sinifdə artıq şagirdin doğrudan da istedad olduğu bir daha əmin olmaq olur. İstedad özü bir neçə qrupa bölünür. Var yaradıcı istedad, var deməli, akademik istedad və digər istedad. Bizə bəli, lazımdır əsasən akademik istedadların seçilməsi. Bəli. Və layihə bütövlükdə Nərimanov rayonunun əhatə eləyir. Nərimanov rayonunun. Bu uşaqların seçimi artıq yəqin ki, başlamışsınız layihənin. Bəli, istəsini. Seçim başlanıldı. Deməli, 20-yə yaxın məktəbdən 200-ə yaxın şagird iştirak etdi. Fikrimiz 24 nəfər şagirdin seçilməsi idi. Amma o qədər çox şagird gəldi ki, valideynlər, şagirdlər, direktor məktəblərin marağı o qədər yüksək oldu ki, biz 24 yox, hələlik 34 şagird seçmişik. Amma biz elan etdik ki, 34 şagird yenə də oktyabrın axırında yeni bir seçim turu olacaq və onların içərisindən 24 nəfər şagird 3 aylıq, sonrakı 2 aylıq təlimə qoşulacaqlar. Yəni, ümumiyyətlə 5 ayı əhatə eləyəcək bu layihə. 3 ay, cəmsi 3 ay. Ümumiyyətlə 3 ay. Oktyabr ayında, bəli, noyabr, dekabrın axırına qədərdir. Təşəkkür eləyirik. Çox. Bizim bir sevindirici məqamı istəyərdim ki, belə deyək, diqqət yetirək. Bölgələrdən də bizim bir xeyli müəllimlərimiz var ki, onlar qalibdirlər və bizim aramızdadırlar həmin müəllimlər. Buyurun, bölgələrdən gələn müəllimləri eşidək, layihələri ilə bağlı. Məlumat versin, buyurun. Mən də hər kəsi salamlayıram. Qax rayonu, Günay Mahmudova, istedadlı şagirdlərlə iş bizdə də bu istiqamətdədir layihə. Biz kimya-biologiya fənləri üzrə götürmüşük, eyni zamanda məntiq şagirdlərdə müxtəlif kompetensiyaları inkişaf etdirmək istəyirik. Bura təqdimat bacarığı, onlarda sadə xarici dildə özlərini təqdimat etmək, distant olaraq, eyni zamanda məntiqi təfəkkürün inkişaf etdirilməsi, psixoloji dəstək sessiyaları yəni, təşkil etmək. Bəli. Nəzərdə tutmuşuq və biz də seçim turları bütün rayonu əhatə edir. Qax rayonu üzrə 6-7-ci sinif şagirdlərinin arasında seçim davam etdirəcəyik. İlkin mərhələ olaraq 200 nəfər şagird arasında biz seçim etmişik. Yəni bir neçə mərhələdə olacaq bizdə seçim turu. Bundan sonra axırıncı mərhələdə 20 nəfər şagirdlə işimizi davam etdirəcəyik layihənin sonuna qədər. Və mən bütün, ümumiyyətlə, bütün təhsilçilər üçün bu sevindiricidir doğrudan da yaradıcı müəllimlər üçün. Ən gözəl fürsətdir birinci qrant layihəsi. Yəni, müəllimlər öz ideyalarını gerçəkləşdirə bilirlər bununla bağlı. Və düşünürəm ki, biz bu layihədən faydalanacaq və fən müsabiqələrində, olimpiadalarda, Respublika fən olimpiadalarında, eyni zamanda beynəlxalq olimpiadalarda qalib şagirdlərimizin sayı çox olacaq. Təşəkkür edirik. Uğur diləyirik. Artıq yəqin ki, başlamışsınız layihəyə. Bəli, seçim turumuz artıq başlayıb. Nə qədər müddətə əhatə eləyəcək? 3 ay bizdə də. 3 ay. Bəli, bəli. Dekabrın sonuna qədər. 3 ay. Bəli, 3 ay. Əmir müəllim, daha çox hansı istiqamətlərdə işlər təqdim olunmuşdu? Çünki burada bir neçə istiqamətlər var ki, biz onlardan artıq birin deməli, istedadlı uşaqlarla bağlı layihələri dinlədik. Buyurun. Bəli, ümumiyyətlə 10 istiqamətdə, 10 mövzuda
mövzu təqdim olunubdur. Yəni 10 mövzu çərçivəsində demək layihələr təqdim olunubdur. Onlar bayaq qeyd olundu burada ki, yəni məktəb daxili rəhbərliyi ilə bağlıdır, peşəkarlıq səviyyəsinin müəllimlərin yüksəldilməsi ilə əlaqədardır, sonra monitorinq və qiymətləndirmə ilə əlaqədardır, hətta məktəbin icma ilə əlaqəsi ilə bağlıdır. Eyni zamanda, yəni psixoloji xidmət, məktəblər arası əməkdaşlıq var. Yəni mən belə düşünürəm ki, bu 10 mövzu ümumiyyətlə müasir məktəbin hazırki ehtiyaclarını demək olar ki, əsasən ödəyibdir. Orada kənarda qalan şey yoxdur. Və təqdim olunan işlər də bu məsələlərlə bağlı idi. Məsələn, burada biz o ümumi rəqəmdə 291 iş qəbul olunmuşdu da, bütövlükdə həm məktəblər və eyni zamanda fərdi müəllimlər, fərdi, bəli, fərdi qaydada müəllimlərin təqdim elədiyi işlər onların içərisindən seçilmişdi. 120-yə qədər iş seçildi. Məsələ burasındadır ki, bayaq qeyd olundu. Məsələn, deyək ki, məqsəd müəyyən eləməkdə layihə hazırlayanlar çətinlik çəkirlər. Əslində, bu elmi yanaşmadır, müəyyən mənada bacarıq tələb edir. Bu birinci dəfədir də. Təbii ki, yavaş-yavaş bizim müəllimlərimiz bunu təkmilləşəcəklər yəqin ki. Eyni zamanda orada müəyyən bir lazım olan 10 maddə var. Ümumiyyətlə, elanda göstərilib ki, bəli, o layihələr necə işlənsin. Yəni, onların o tələblərə cavab vermək üçün xüsusi peşəkarlıq lazımdır, qeyd olunduğu kimi. Yəni, o fikrin əsaslandırsın, məqsəd və vəzifələrə çatmaq üçün müddalarını aça bilsin. Burada hökmən belə yaradıcı bir yanaşma tələb olunur. Buna görə də mən deyim ki, indiki halda, bu birinci yanaşmada müəllimlərimizin və eyni zamanda məktəblərimizin təqdimatlarında biz biraz güzəşdi yanaşdıq məsələyə əslində. Birinci olduğu üçün, bəlkə də səriştəs. Bəli, çünki biz əgər tamamilə o konstruktiv yanaşsaydı ona, tələblərlə yanaşsaydı, onda gərək bunun çoxsunu elə qoyaydı qırağa. Amma burada biraz belə güzəşlə, biraz humanizmlə, birinci dəfədir, orada bir balaca tutalqa yeri varsa ona bal verilibdir ki, qoy bu keçərli olsun. Çünki özü də məsələn rayonlar orada iştirak eləsin. Ki, biz ölkənin çalışmışıq, ölkənin hər tərəfə əhatə olunsun. Bəli. Mən burada belə bir rəqam çıxartmışam ki, məsələn, deyək ki, məktəblərdən, müəllimlərdən təxminən demək, ümumi iştirak işi keçənlər, iştirak edənlər 33% rayonlar təşkil edir. Məsələn, bu gələcəkdə artmalıdır, təbii ki. Eləcə də, məsələn, məktəblərdə bu biraz dəyişkəndir. Yəni, sözüm orasındadır ki, indiki halda bu çox mən uğur hesab edirəm bunu ki, bizim müəllimlərimizin gələcəkdə təbii ki. Bəli, bəli, buyurun, Ayaz müəllim. Müəllimlərin və yaxud da ki, məktəb təhsil müəssisəsinin layihədə təşəbbüsünün genişliyindən onu vurmaqlamasıdır. Məsələn, indi müəllimlər həm Nasim müəllim, həm Qaxdan müəllimə. Bəli. Məsələn, bunlar rayonu əhatə eləyir. Qax rayonu, Nərmanov rayonu. Yəni, işin həqiqətən bu təşəbbüs nə, yəni, genişdir, nə qədər əhatəlidir. Təbii ki, Təhsil Nazirliyi də yəni, hər bir, indi Orxan Məmcilin şöbəsi, bilavasitə həmin qəbul olmuş layihələrlə bağlı. Təhsil Nazirliyi hər bir şey aidiyyatı üzrə yəni, bunlara hər bir dəstəyi yəni, göstərəcəkdir. Məsələn, bizim idarə təhsilinin informasiyalaşdırılma idarəsi informasiya texnologiyaları ilə bağlı layihələrə yəni, bilavasitə həm deyək ki, monitorinqdə, həm rayon təhsil şöbələrindən və yaxud da ki, digər şəhər təhsil şöbələrindən, həm də ki, digər deyək ki, həm dəstək baxımından hər hansı bir problem yaranarsa, deyək ki, nəsə avadanlıq, çatışmamazlıq falan. Yəni, biz yəni, dəstək göstərəcək bunlar hamısına. Yəni, təbii ki, bu genişliyi ona rəvaz verir ki, yəni, buna kömək göstərmək lazımdır. Yəni, layihəni keçirməyi öz yerində, layihənin icrasına bağlıdır ona dəstək göstərmək lazımdır. Təşəkkür edirik. Buyurun. Buyurun, müəllimlərimiz və müəllimlərimizin layihələri ilə bağlı özləri məlumat versinlər. Bakı şəhəri Nərmanov rayonu məktəb-liseyə kompleksinin ingilis dili müəlliməsi Rəsmiyə Bədirova. Mənim mövzum ingilis dilinin əylənərək öyrədilməsidir.
Biz bu bizim də layihəmiz demək olar ki, bu növrəsi bu ildən deyil, keçən ildən başlayıb. Biz keçən il bu Cambridge-dən gələn bir proqram idi. Gətirdik və proqram çox gözəl idi. Nəticəsini gördük, xoşumuza gəldi. Bu il Təhsil Nazirliyinin belə bir grant, yəni bizim üçün belə bir şans verməsi bizim üçün bir fürsət oldu ki, biz bu grant layihəni udaq və proqram çox gözəldi və metodika çox gözəldi. Ona görə istədik ki, bunu bir-iki müəllim deyil, yayaq Bakı şəhərində. Həm bizdə də bilirsiniz ki, bu layihə də belədir ki, birinci sinifdən başlanır. Uşaqlara Jolly Phonics, yəni phonicslərindən ingilis dilinin öyrədilməsi çox maraqlıdır. Bizə də birinci sinifdən həftədə bir dəfədir, yəni dövlət proqramı ilə belə. Amma biz onu könüllü olaraq istədik ki, artıraq. Bir qədər artıraq, çox keçək və ona görə də layihəyə müraciət elədik, qazandıq layihəni. Bu il indi düşünürük ki, daha çox məktəblərdə müəllimlərə təlimlər keçək, ilk növbədə təlimlər keçirilməlidir. Əsas müəllimlər. Əsas müəllimlərdir. Çünki bu metodika fərqlidir, bizim əvvəlki metodikalardan tamam fərqlənir. Faktiki. Bunun üçün, bəli, burada müəllimlər daha çox birinci sinif olduğuna görə jestlərdən istifadə eləməlidir. O jestlər öyrədir, çünki burada əylənərək öyrədilir, mahnılarla, müəllimlərin hərəkətləri ilə, jestlərlə. Ona görə də daha maraqlı layihə olduğuna görə, metodikası da maraqlı olduğuna görə biz bunu istəyirik ki, əvvəl müəllimlərə təlim keçək, sonra həmin məktəblərdə şagirdlərlə həmin müəllimlərə dəstək olaq, siniflərində başlasınlar həmin proqramı keçməyə. Təşəkkür edirik. Uğurlar. Buyurun. Layihə, həmin o müəllimlərin yazdığı layihə, bu sahə üzrə mütəxəssis azdır, yəni Azərbaycanda. Yəni, biz yəni onu dəstəklədik ki, bu vacibdir və bunu daha da genişləndirək. Hardasa yanılmıramsa 2-3 mütəxəssis var. Yəni belə götürəndə. Birinci, ikinci sinifdə. Yəni ki, bunu indi treyning keçəndə görün nə qədər areal artacaq. 200 olacaq, 30, 40 və s. Bəli. Yəni layihənin əhatəliliyi və davamlılığı ən vacib şərtlərdən biridir. Biz tələblərə burada baxanda görürük ki, 3 aydan az olmamaq şərti ilə belə bir tələb qoyulub. Bəli. Və 12 aya 12 aydan az, 3 aydan çox deyək də. Tədris ilə. Bəli. Ancaq qeyd etdiyimiz kimi bu birinci elan olduğuna birinci qrant müsabiqəsi olduğundan ümumi olaraq Təhsil Nazirliyində bu məsələyə yanaşma oldu ki, birinci mərhələ biz daha çox az müddətli layihələrə, yəni layihələrin öz müddətini də biraz azaldaq. Bu nə üçün? Pilot olduğu üçün və qeyd olunduğu kimi müəllimlərin və məktəblərin də layihə idarə etməsi sahəsində təcrübələrinin az olduğu üçün bir növ deyir ki, bu qısa müddətdə olsun və biz bir pilot olaraq bunu bir yoxlayaq, görək, ümumiyyətlə, məktəblər bu layihələri necə icra edirlər, icraatda hansı problemlər çıxır. Ona görə yəni, birinci məqsəd oldu ki, daha az müddətli layihələr icra olunsun və bu icrada hansı nailiyyətlər olsun. Gəldikdə isə monitoring və qiymətləndirməyə, bilirsiniz ki, bu çox önəmli məsələdir ki, layihəni təkcə qalib gəlmək yox, onun icrasına nəzarət də olmalıdır. Və Təhsil Naziri olaraq biz bu layihələrin monitorinqini necə təşkil edirik? Ayaz müəllim qeyd elədiyi kimi və Anar müəllim vurğuladığı kimi Təhsil Nazirinə tabi qurumların öz istiqamətində bu məsələlərə monitoring və qiymətlənmə birbaşa məsul qurumlardır. Məsələn, Bakı Şəhər Təhsil İdarəsi birbaşa olaraq Bakı Şəhər Təhsil İdarəsinə tabi ümumtəhsil müəssisələrində həm müəssisələrin özü, həm məktəblərin monitoringə birbaşa məsul olan qurumdur. Məsəl üçün, bizim regionda olan layihələrə bizim regionda müəyyən əməkdaşlarımız var ki, onlar bizə monitoring və qiymətləndirmə işində birbaşa yaxından köməklik göstərəcəklər. Layihələrin maliyyələşdirilməsi ilə bağlı, bildiyiniz kimi regionlarda ərazi maliyyə hesablaşma mərkəzləri var ki, həmin mərkəzlərin əməkdaşları da bizim layihə icraçılarına birbaşa konsultasiya eləməyə və onların belə deyək də maliyyə sənədlərini müvafiq qaydada doldurulmasına yaxından kömək edəcək. Yəni ümumi məqsəd odur ki, bu birinci mərhələdə hər kəs əlinə verib bu layihə icraçılarına kömək edəsin ki, bu gələcək üçün daha böyük motivasiya olsun və gələcəkdə daha çox müraciətçilər olsun. Bəli. Bizim də hər birimizin istəyi odur. Müəllimlərimizə işləyək yenidən. Buyurun. Sistem Azərbaycanda layihəsinin rəhbəri Aliyə Əhmədova. Buyurun, Aliyə xanım. Sumqayıt şəhər 1 nömrəli məktəbin fizika müəlliməyəm. Yeni bir sahə, çətin bir sahə. Bəli, yeni təlim texnologiyasını Azərbaycan təhsilinə inteqrasiya etmək istəyirik. Təbii ki, başlanğıc mərhələ üçün ən azı bu təlim texnologiya düşüncəsini müəllimlərdə yaratmaqdır. Məqsəd birinci mərhələdə kütləvi açıq onlayn kurslar vasitəsilə bu təlim texnologiyasını müəllimlərə 4 təlim modulunda biraz yaxın tutun, 4 təlim modulunda təlim keçəcəyik. Təlimin nəticələrini aşkarlamaq üçün isə onlayn müsabiqə təşkil olunacaq respublika səviyyəsində. Artıq qeydiyyatımız başlayıb. Sistemazərbaycanda.com saytımız hazırdır və qeydiyyatdan keçənlərimiz var.
İnşallah birinci təlim modulumuz 16 oktyabr tarixindən aktivləşdiriləcək. Hər həftə yeni bir təlim modulu aktivləşdiriləcək. Üstünlüyü nədədir? Pedaqoqlar istədiyi məkanda, istədiyi zamanda distant təhsil formasında təlim materiallarına tanış olacaqlar. Onlayn vasitələrlə qiymətləndirilmə aparacaq. Bu işlərin hamısı ekspertlər, mütəxəssislər tərəfindən idarə olunacaq, qiymətləndiriləcək və sertifikasiya prosesində də elektron sertifikatlaşma prosesi aparılacaq. Yəni, bütövlükdə siz bir icmanı yox, bir məktəbi yox, bir rayonu yox. Bütövlükdə sizin layihəniz onlayn o imkan yaradı ki, bütövlükdə ölkəni əhatə edəcək. İctimaiyyətin monitoringində olacaq. Hər kəsin şəhrinə açıqdır. Bütün sosial səhifəmiz də artıq hazırdır və var üzvlərimiz işimizə başlamış. Sayt necə? Sistemazərbaycanda. Sistemazərbaycan.com. Bəli. Maraqlıdır. Məmnuniyyətlə layihənin gedişin. Təşəkkür. Digər müəllimlərimizi eşidək biz. Bölgələrdən gələn müəllimlərimiz. Aydar Əsbərova, Sumqayıt şəhər İsmət Qayıbov adına 1 saat tam orta məktəbin Azərbaycan dili ədəbiyyat müəllimi. Bizim layihəmizin adı Oxu Dostları Klubudur. Layihəni yazmaqda əsas məqsədimiz şagirdlərimizin oxu bacarıqları üzrə beynəlxalq qiymətləndirmədə qənaətbəxş olmayan nəticələri bizi biraz acındırdığı üçün çalışdıq ki, bu sahədə şagirdlərimizin bacağının inkişaf etdirilməsi üçün biraz da söz töhfəmizi verək. Layihə əsasən 3 moduldan ibarətdir. Şagirdlərdə oxu bacarıqlarının inkişaf etdirilməsi istiqaməti üzrə aparılacaq və hər modulun sonunda qiymətləndirmə aparılacaq ki, şagirdlərdə bu bacarıqlar nə dərəcədə inkişaf etdirilib. İkinci modul yazı bacarıqlarının inkişaf etdirilməsidir və bu mərhələdə şagirdlər oxuduqları əsərlərdən çıxış edərək o ideyaları əks etdirən və yaxud da bunu təksib edən fikirləri əks etdirən hekayələr yazacaqlar. Yazılan hekayələrin içində ən yaxşısı ekspert tərəfindən müəyyən edilərək kitab şəklində çap ediləcək. Sonuncu modulumuz isə şagirdlərdə təqdimat bacarığının inkişaf etdirilməsidir. Çünki şagirdlərimiz fikirlərini ifadə edəndə bəzən çətinlik çəkirlər. Biz onlarda bu bacarığı inkişaf etdirmək üçün istədikləri bir əsərin səhnələşdirilməsini rejissor tərəfindən səhnələşdirilib təqdimat edilməsini nəzərdə tuturuq. Yəni, ümumilikdə şagirdlərdə oxu, yazı, təqdimat bacarıqlarının inkişafı, mütaliə vərdişlərinin daha da artırılması, kitabxanalarla əlaqənin inkişafı. Bəli, təxmini nə qədər şagirdə əhatə eləmə nəzərdə? Haradasa 30 şagirdə. 30 şagirdə. Bəli. Uğur olsun. Təşəkkür edirik. Uğur olsun, təşəkkür edirik. Bizə bu imkanı yaradanlara da təşəkkür edirik. Buyurun. Mən Seyid Cəfər Pişəvər adına Humanitar Fənlər Gimnaziyasının direktoru olaraq layihəmizi təqdim etmək istəyirəm. Bizim layihəmiz Fərdi İnkişaf Məktəbi adlanır. Mən bayaqdan dinləyirəm həmkarlarımı, çox sevinirəm. Olimpiada qaliblərindən söhbət gedir, istedadlı uşaqlardan söhbət gedir. Ancaq bizim layihəmiz niyə Fərdi İnkişaf Məktəbidir? Çünki önəmli olan bugün məktəbin göstəricisi təkcə onun olimpiada qalibləri, universitetlərə qəbul olunan tələbələri ilə ölçülməməlidir. Bəli. Mən bu problemi çoxdan düşünürdüm, yəni. Və Təhsil Nazirinin bu qrant layihəsi bizə böyük fürsət açdı ki, biz istənilən ideyalarımızı həyata keçirək, bəzi məhrumiyyətlərdən xilas olaq. Biz bugün düşünməliyik, bizim yetişdirdiyimiz uşaqların neçəsi uğurlu ailənin başçısıdır. Qızlarımız uğurlu ailə xanımları ola biliblərmi? Yetişdirdiyimiz oğlanlar bir ailəsinə, nəslinə, kökünə bir böyüklük edə bilən oğullardırmı? Bilirsiniz, ancaq köklənək ki, istedadlı uşaqlar, olimpiada qalibləri, biz insan yetişdirməkdən, mən elə gəl ki, danışsaq daha yaxşı olar. Yəni, bizim layihəmiz məhz ona köklənib ki, biz adı böyük hərflərlə yazılan insan yetişdirmək istəyirik. Çünki müəllim bir peşə deyil, mən düşünürəm ki, müəllimlik sənətdir. Özə çox zərif, incə bir sənətdir. Biz insan memarıyıq. Yəni, biz insan memarıyıqsa bizim bir qüsur etmək kimi ixtiyarımız yoxdur. Bugün bizim uşaqlar əlaçı ola bilər, gözəl xirurqlar ola bilər, gözəl varışçı məncərraqlar ola bilər, ədəbiyyatçı ola bilər, fizik ola bilər. Amma o ailəsində dəyərlərə diqqət yetirirmi? Cəmiyyət içində gözəl davrana bilirmi? Bəzən əlaçı bir şagird öz fikrini gözəl ifadə edə bilmir. Bizim uşaqlarımızın bəlağətli nitqi yoxdur. Yəni, biz bu layihəmizlə hədəfimizdə ilk etapda 150 nəfər nəzərdə tutmuşuq, 9-10-11-ci sinif şagirdlərini. Lakin mən çox istərdim ki, bu 3 aylıq layihəmizi çox böyük uğurla başa vuraq və bu layihəni biz silsilə şəklində növbəti etaplarda da aparaq ki,
yenə də sonunda adı böyük hərflərlə yazılan insan yetişdirək. Bəli, uğur olsun. Uğur olsun və demək olar ki, danışılanda da hiss olunur ki, müəllimlər bu layihəyə başlamağa çox həvəssizdirlər. Eyni zamanda sizin sualınızın cavabıdır bu. Bəli. Biz hazırıq bu işə. Bəli. Yəni, bu deyilənlər də onu əsaslandırır. Gələn il ümid edirik ki, həddindən artıq o işləri təqdim eləmək istəyən, layihədə iştirak eləmək istəyənlərin sayı daha da çox olacaq. Buyurun. Vəfa Vəliyeva, Bakı şəhəri 214 sayılı məktəbin və Xəzər Universiteti Dünya Məktəbinin informatika müəlliməsiyəm. Əslində, mənim layihəm məktəblə arası əməkdaşlıq idi. Bu layihəmlə mən artıq 3 ildir. Qrant layihədən əvvəl başlamışam. Əyalət İsmailı məktəbləri ilə biz inteqrasiya edərək bəzi başqa fənn müəllimləri ilə inteqrasiya yolu ilə dərslərimizi keçdik. Amma bu qrant layihəsi çox sağ olsun təşkil edənlər fikirləşdi ki, niyə də bunu biz eləməyək şagirdlərlə. Demək olar ki, bizim mənim layihəmdə 60 nəfər şagirdlə başlayırıq Bakı şəhərinin ətraf kəndlərində və özəl məktəb və dövlət məktəbi ilə bir yerdə uşaqları biz təşkil eləmişik, artıq biz layihəmizə başlamışıq. Təşkil edərək bu layihəni deməli Bakı şəhərinin ətraf kəndlərində bu layihəni irəli sürmüşük. Demək olar ki, nəticələrimiz çox yaxşıdır. Onlayn olaraq İKT bacarığı olan innovativ şagirdlər, mənim layihəm 21-ci əsrin innovativ şagirdləridir və innovativ şagirdlərlə bir yerdə biz bunu daha, bu əməkdaşlığı daha da çoxaltmaq istəyirik. Niyə bizim şagirdlərimiz, məktəblərimiz arasında əməkdaşlığımız daha sıx olmasın? Müəllimlər, təlimlər, belə layihələri mən təlimçi olaraq çox olub, amma şagirdlərlə birinci dəfə istəyirəm belə bir layihədə iştirak etmək və inanıram ki, gözəl nəticələr əldə eləyəcəyik. Uğur olsun. Biz sizin layihələrinizi ilə məhz sizin öz dilinizdən eşitmək istəyirik. Layihələrin hansı məzmunda, hansı istiqamətdə? Buyurun, daha çox bu dəfəki verilişimizdə auditoriya istədim ki, danışsın, layihələrini təqdim eləsin. Bölgələrdən bayaq da vurğuladım. Bölgələrdən bizim saatlıdan səhv eləmirəmsə gələn müəllimimiz var. Buyurun, zəhmət olmasa mikrofonu ötürək. Bizim müəllimimiz hansı layihə ilə bu qrant müsabiqəsində iştirak eləyib, qalib olub? Buyurun. Saatlı rayon Qarayev kənd tam orta məktəbindən. Mən keçən il, yəni 2016-2017-ci ildə müəllimlərin işə qəbulu ilə rayona getmişəm və gedən gündən bizim problemimiz, uşaqlarda gördüyüm problem oxu-yazı bacarıqları zəif idi. Bu zəiflik yuxarıya, yəni yuxarı siniflərə qalxdıqca başqa fənləri də mənimsəməsində özünü göstərirdi ki, yəni bu zəifdir və qavramada zəiflik. Oxuyub anlama, bəli. Bəli, oxuyub anlama. Keçən il, yəni 2016-2017-ci ildə mən özüm bu işə başladım 20 nəfər uşaqla, amma tək idim. Təbii ki, buna kömək lazım idi. Bu layihədən sonra artıq biz işimizə başlamışıq 42 nəfər uşaqla, işimizə davam eləyirik. Konkret bir sinifdə ilə, yəqin ki, bütövlükdə? İbtidai sinflərdə. İbtidai sinflərdə. Uğur olsun. Çətin deyil ki, kənd mühitində işləmək, bu il qərar təyinatla göndərilmiş deyək, proqram çərçivəsində. Xeyr, bu il mən artıq düşünürəm ki, Bakı şəhərinə gəlməyəcəm. Bu il. Uğur olsun, uğur olsun. Və bu alqışlar bütövlükdə Azərbaycanın bölgələrində gedib müəllimlik fəaliyyəti ilə məşğul olanlaradır. Hər kəsə ünvanlanır ki, çünki çox böyük bir missiyanı üzərinizə götürmüşsünüz. Məsuliyyətli və şərəfli bir missiyanı üzərinizə götürmüşsünüz. Bu yolda sizə uğurlar arzulayırıq. Və gedib orada da belə bir layihələrə qoşulmaq, layihələrin qalibi olmaq özü də həm o rayon mühiti üçün, o kənd mühiti üçün, bütövlükdə o ictimaiyyət üçün nümunəvi bir insana çevrilib və nümunələr də həmişə öz arxasınca yüzləri gətirir, minləri gətirir, on minləri gətirir. Uğur olsun, durun. Sağ olun, Orxan. Mən bu zalda, auditoriyada oturanlardan danışıqlarını artıq indən hiss edirəm ki, gələcəkdəki rəqabətin əsası qoyulur. Çünki hər bir danışan natiq öz layihəsinin nə qədər önəmli olduğunu vurğulamağa çalışır. Bu çox gözəl bir tendensiyadır və yəqin ki, hal-hazırda efirdə bizə gələcəkdə layihə yazmaq üçün çalışan insanlar artıq öz qeydlərini götürürlər. Mən onlara kiçik məsləhətlərim də elə ondan ibarətdir ki, bu zalda əyləşən, yəqin ki, artıq onlar əmin olurlar ki, nəyə görə bu insanların layihəsi qalib olubdur. Çünki danışıqlarından da hiss olunur ki, onlar bu layihəni həqiqətən
vətəndə icrasına belə bacarıqları yetir. Ona görə hər bir gələcəkdə müraciətçilərə də məsləhətim ona ibarətdir ki, bax, layihənizi yazanda bu ruhda olsun. Yəni, siz əsaslandıra bilin ki, çünki bizim layihə ilə ekspertdən ilk tanışlığı məhz o kağız üzərində yazdığınız ideyadır. Yəni, o ideyanı əsaslandırmağa çox xahiş edirəm, çox diqqətlə fikir verin ki, daha yaxşı. Mənim bir sualım var. Buyurun. Elə bir ola bilsin ki, layihə ola bilər və çox dəyərli bir ideya, çox effektiv, praktiki əhəmiyyəti olan bir ideya ola bilər. Amma onun təqdimatı sizin qarşınıza gəlib elə bir formada çıxır ki, siz dediyiniz kimi. Elə bir hal oldu mu ki, siz ideya çox yaxşıdır, amma biz onu, misal üçün, ərizə formalarını doldurma məsələsidir deyək, xərclərin simetasıdır deyək, bunları düzgün qeyd eləmədiyinə görə biz o ideyanı qoymalı olduq kənara. Deməli, Orxan, belə hallar birinci dəfə olduğundan çox oldu ki, məsələn, biz bunu yəqin hörmətli ekspertlər də qeyd edə bilər ki, bir çox ideyalar var ki, görür ki, ideyanın özü həqiqətən çox yaxşıdır, ancaq tərtibatında problemlər var. Bizim belə bir təcrübəmiz var ki, əgər belə olduğu təqdirdə və anlaşılan olmadığı təqdirdə birbaşa layihənin rəhbəri ilə əlaqə saxlayıb, ondan məlumat almağa çalışırdıq ki, siz bu haqda nə demək istəyirsiniz, yəni hansı layihəni icra etmək istəyirsiniz və onlar da belə isə dəqiqləşdirdikdən sonra bizim belə təcrübəmiz olsun ki, bəli, bu tip layihələri də biz belə isə də göz ardı eləməmişik və demişik ki, bu layihəni, məsələn, bizim ucqar rayonlarda, kəndlərdə işləmək isə müxtəlif müəllimlərimiz olub ki, biz onlara dəstək vermişik ki, bu layihəni yəni icrasına başlasınlar. Yəni biz onu nazirlik olaraq bu cür dəstək veririk. Yəni növbəti ilə yəqin ki, ola bilsin, nəzərdə tutulub ki, sosial şəbəkələrdə müəyyən qaydalar var ki, o qaydalara riayət eləmək üçün müəyyən bir video çəkilərin hazırlanması, yayımlanması, çünki maarifləndirmə baxımından daha effektli sayıla bilər yəqin ki, bu istiqamətdə. Buyurun. Bir Orxan müəllimin bir əvvəlki fikrinə deməli bir haşiyə eləmək istəyirəm. Deməli, bu layihələr məsələsi belədir ki, yəni təhsil cəmiyyətin gələcəyə investisiyasıdır. Yəni, bu yalnız Təhsil Nazirliyinin, hökumətin bir problemi deyil, bütün cəmiyyətin problemidir və cəmiyyət bu işdə yardımçı olmalıdır. Və layihələr də yalnız Təhsil Nazirliyinin verdiyi qrantlarla məhdudlaşmır. Bildiyiniz kimi, böyük şirkətlərin korporativ məsuliyyətləri çərçivəsində müəyyən məbləğləri var ki, cəmiyyətə müəyyən sahələri xərcləməyə hazırdırlar. Və bu təkan verəcək ki, artıq müəllimlər, məktəb rəhbərləri öz ideyalarını layihə formatına salaraq həmin o şirkətlərin qapısını döyəcək ki, bizim bir fikrimiz var, bizim bir ideyamız var, buna dəstək olun, biz bunu reallaşdıraq. Və hesab edirəm ki, bu həqiqətən də bizim məktəb şirkət münasibətlərinə çox ciddi təkan verəcək və korporativ məsuliyyət çərçivəsində layihələri reallaşdırmağa imkan yaradacaqdır. Bəli, çox doğru vurguladınız. Buyurun, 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 eşidək sizi. Abşeron rayonu Bəfəl Əkbərova. Biraz yaxına tutaq zəhmət olun. Abşeron rayonu Bəfəl Əkbərova. İlk öncə bütün layihə iştirakçı qazananları təbrik eləyirəm və bizə bu şəraiti yaradanlara təşəkkür eləyirəm. Bizim layihəmizin adı 7-ci siniflərdə yazı bacarıqlarının inkişaf etdirilməsidir. Nəyə görə məhz yazı? Çünki bilirik ki, akademik savadlılığın ilkin göstəricisi yazıdır və son tədqiqatlar da göstərdi ki, bizdə şagirdlərdə bu istiqamətdə işin getməsi çox ehtiyac vardır. Buna görə də biz layihəmizi müəllimlərin peşəkar inkişafı yönümündə qurmağa qərarı aldıq. Və yəni, müəllimlərə yönəlibsin layihəmiz, yoxsa şagirdlərə? Müəllimlərlə təlimlərin keçirilməsi və onların sifətində mentor xidmətinin göstərilməsidir. Ümumilikdə təxminən 300 müəllim və 7500 şagirdin əhatə olunması planlaşdırılır. Çox yaxşı. Əslində, nə qədər müddət nəzərdə tutulur? 3 ay ərzində mütəmadi təlimlər keçiriləcək və eyni zamanda mentor xidməti göstəriləcək. Məzmun baxımından isə burada yazıya verilən müasir tələblər, yazının qiymətləndirmə metodları, eyni zamanda yazının psixoloji aspektləri barədə müəllimlərlə maarifləndirici seminarlar aparılacaq. Bəli, siz səyyar xidmət göstərmək, yəni məktəblərə gedərək xidmət göstərmək, yoxsa bir məkanda ətrafı cəlb eləmək nəzərdə tutulur? Biz bir məktəbdə ətraf məktəblərin müəllimlərini toplayıb 7-ci sinifdə dərs deyən Azərbaycan dili müəllimlərindən bu layihələri keçirtməyi planlaşdırırıq. Uğur olsun. Buyurun, sizin layihənizlə bağlı. Nihal Hacıyeva, Bakı Şəhər 247 nömrəli tam orta məktəbin direktoru.
Məlumdur ki, müsabiqə elan olunarkən ümumi təhsil kateqoriyası üzrə və fərdi kateqoriya üzrə start götürmüşdü və mən nəzərinizə çatdırım ki, biz həm məktəb üzrə və məktəbdə bir nəfər informatika fənnini tədris edən Qurbanov Almaz fərdi kateqoriya üzrə layihəni qazandı. Yəni, həm məktəb üzrə, həm fərdi olaraq qoşulduq. Bizim layihəmiz layihə əsaslı praktik dərslərdən ibarət STEM kurikulumlarının hazırlanması və pilot tətbiqidir. Burada layihənin davamlılığından danışıldı. Biz davamlılığı necə olacağını düşünərək əvvəlcə müəllimlərə hədəf götürdük. Yəni təlimlərə müəllimlərlə start verdik. Çünki layihənin çox qısa müddətli olduğunu nəzərə alaraq və daha sonra necə davamlı olacağını düşünərək biz müəllimlərlə başladıq və daha sonra şagirdlər üzərində pilot tətbiqə başlamaq istəyirik. Təşəkkür edirik. Uğur olsun. Uğur olsun. Və Ənvər müəllim, əvvəl müəllimlər üçün bir ilim müəllimi bir sosial statusu idi. Demək olar ki, müəllim bu müsabiqənin qalibi oldusa, hər yerdə də çox fəxrlə deyirdi ki, mən artıq ilim müəllimiyəm. Bu, qrant müsabiqəsinin qalibi olub, qrant müsabiqəsini belə deyək, bir dəfə keçdikdən sonra bu müəllimlərin o sosial statusda deyək, özlərini daha yaxşı təqdim eləməli üçün nə dərəcədə bu layihə deyək də effektli olacaq həmin onun kimi? Düşünürəm ki, bəlkə ondan da yaxşı olacaq ola biz. Daha yaxşıdır, hansı mənada? Bugün təhsil sistemində ki, bu islahatdan irəli gələn quruculuq işləri gedir və bugün bizim çox tədris, təhsil üzrə olan məsələlərə aid resurslara ehtiyacımız var, tədris resurslarına. O resursların boşluqları doldurmaq üçün həmin bu qrant layihələri bizə çoxlu tövbələr verəcəkdir. Və hər kəsində gözünün qarşısında olacaq artıq müəllimin işi. Bəli, və layihələrdə qalib olub, o metodikaların müəllifi olan adamlar üçün ən böyük statusdur bu. Ki, bəli, o texnologiyalar yaradır. Yeni texnologiyaları bu müəllimlər, bu məktəblər yaradır. Bundan gözəl, yüksək, məsələn, vəzifəni ola bilər ki, hansı ki, bu Respublika miqyasında tanınır, qəbul olunur və istifadə edilir. Buyurun, buyurun, zəhmət olmasa layihə qaliblərinə işləyir, çünki rejissorumuz artıq bizə deyir ki, vaxtımız azalmalıdır. Avropa Azərbaycan Məktəbi layihəmin adı tədqiqat əsaslı strategiyalardan istifadə etməklə bacarıların inkişafı. Layihə beynəlxalq dərəcəli müəllimlər tərəfindən aparılacaq, dövlət məktəblərində aparılacaq. Məqsədimiz akademik bacarıların inkişafına bilirik ki, hal-hazırda əsas yönəm verilir. Qaydaları əzbərləmək, hekayəni əzbərləyib danışmaq və ya müəyyən faktları yada saxlamaq. Bizim isə məqsədimiz şagirdlərdə tənqidi düşünmək, problemi həll etmək bacarığı, özünü ifadə etmək bacarığı, kreativ fikirlər irəli sürmək və s. kimi bacarıları inkişaf elətdirməkdir. Layihəyə müxtəlif fənn müəllimləri cəlb olunacaq və müəyyən mövzular, dərsliklərdə müəyyən mövzular götürüləcək və beynəlxalq deməli, dərəcədə tanınmış nəzəriyyəyə əsasən biz praktik yolla təlim keçəcəyik və bu demək, dərsliklərdə olan mövzuları hansı mərhələlərə bölək ki, müəyyən mərhələlərə böləcəyik və müəyyən strategiyaları orada göstərəcəyik ki, orada uşaqlar, şagirdlər öz bacarıqlarını inkişaf etdirməyə biləcəklər. Təşəkkür eləyirik, təşəkkür eləyirik. Buyurun. Salam edirəm hər birinizi. Anar Əli Məmmədov, Seyid Cəvər Pişəvər adına Respublika Humanitar Fənlər Gimnaziyasının tarix müəllimi. Bizim layihəmiz Arxiv Məktəb Keçmişdən Gələcəyə adlanır. Biz bu layihədə elmlə təhsilin, tədrisin sintezini həyat keçirmək istəyirik. Tarix fənni ümumiyyətlə bizim qarşılaşdığımız problemlərdən biri tədris prosesində uşaqların arxeoloji tədqiqatlarla bağlı verdiyi suallardır və biz bu qrant layihəsindən birini fürsət kimi istifadə edirik. Və uşaqları, şagirdlərimizi imitasiya olunmuş arxeoloji qazıntılarda istifadə eləyəsi, iştirak elətdirəsiyik və onların eyni zamanda bu materiallarla işləmə qabiliyyətini, onların təqdim etmə qabiliyyətini də inkişaf elətdirəsiyik. Təşəkkür eləyirik, təşəkkür eləyirik. Mən sizin hər birinizə təşəkkür eləyirəm. Uğurlar arzulayırıq və layihə qalibi olaraq biz bugün sizi bura dəvət etməkdə məqsədimiz o idi ki, növbəti ildə məhz sizin sıralarınızda əyləşəcək insanların, sizin layihələrinizin davamı olaraq bu layihələri icra eləyənlərin sayı yüzlərlə, minlərlə olsun. Yəni, maraq nə qədər çox olursa, hər halda sözsüz ki, bir o qədər də o yerlərin sayını çoxaltması ola bilsin nəzərdə tutulacaq növbəti illərdə. Böyük uğurlar, böyük uğurlar, böyük nailiyyətlər. Belə kiçik layihələrlə
bəzən reallaşa bilir. Böyük uğurlara gedən yol bəzən o kiçik bir otaqda bir neçə şagirdlə bir yerdə hansısa bir ideyanı ortaya qoyub sonra onu praktikaya tətbiq edərək böyük bir uğur əldə edə bilərik, böyük bir ixtiralara sahib ola bilərik, nail ola bilərik ki, məhz bu ixtiralara aparan yolda bu belə başlanğıclardan başlayır. Ona görə bu yolda sizin hər birinizə uğurlar arzulayırıq və ümid edirik ki, bu layihənin davamlılığı, bu layihənin nəticəsinin uğurların növbəti verilişlərimizdə daha da geniş şəkildə ürəklə danışa biləcəyik. Təşəkkür edirəm. Əziz tamaşaçılar, açıq dərsin növbəti buraxılışına da sağ olun, salamat qalın.